Tənha anaların sosial inkişafına dəstək layihəsi çərçivəsində Şamaxıda sosial müəssisə istifadəyə verilib. 4 dövlət qurumu və 1 bankın dəstək verdiyi müəssisə internat məzunlarının sosial inteqrasiyası Gənclər İctimai Birliyinin təşəbbüsü ilə fəaliyyətə başlayıb. Açılış tədbirində Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli, Azərqaz İstisalat Birliyinin baş direktoru Ruslan Əliyev, Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov, Kobyanın idarə heyəti sədrinin birinci müavini Natiq Həsənov və digər rəsmilər iştirak ediblər. Tədbirdə qeyd edilib ki, sosial müəssisənin istifadəyə verilməsində məqsəd tənha anaların sosial həyatda fəal iştirakını gücləndirməyə kömək etmək və qadınların iqtisadi, sosial təşəbbüslərini planlaşdırmaq və əlaqələndirmək, sahibkarlıq fəaliyyətini inkişaf etdirmək üçün geniş imkanlar yaratmaqdır. Layihə çərçivəsində ilk olaraq uşaqlarını tək böyüdən və çoxuşaqlı anaların seçimi aparılıb. Uyğun namizədlərə Kobya tərəfindən biznes təlimləri keçirilib və təlimin sonunda qiymətləndirmə aparılıb. Layihəyə cəlb olunmuş şəxslərə Dövlət Məşğulluq Agentliyinin banklarla birgə icra etdiyi özünə məşğulluğa dəstək layihəsi çərçivəsində avadanlıqlar təqdim edilir.